Novruz. Nədir Novruz? Sadəcə bayramdır mı? Xeyr. Xəyalların, ən xoş duyğuların oyandığı vaxtdır Novruz. Günəşin daha qızmar olub, torpaq kimi qəlbləri də isitməsi. Bütün buzları əritdiyi kimi, qəlblərin də buzlarını əritməsi səbəbidir Novruz. İnsanı sevməyə, sevdiyi üçün məsafələri qət etməyə, məqsəd qoyub ona doğru getməyə çağıran bayramdır Novruz. İtirmək deyil, əldə etmək. Küsmək deyil, barışmaq, barışdırmaq. Sevgini deyil, kini unudub yenidən başlamaq fürsətidir Novruz. Sən də paylaş, sən də barış. Barışdır.